Bu gün 16 oktyabrdır günlərdən. 16 oktyabr keçmişini unudan xalq. Sizə nəyi xatırladır Azərbaycan xalqı? Sizə onsuz şallahdan da, nə bilim, nəy-nəsə, nəy-nəsə eləsələr siz tez bazar undan bir xalxsız. 16 oktyabr çorba gör Heydər Əliyevin oğlu İlham Əliyev, bugünkü terrorist diktator İlham Əliyevin hakimiyyətə gəlməsindən 19 il ötür Azərbaycan xalqına. Şəkillərdə də zaten Görürsünüz, hakimiyyətə necə gəlib. O vaxtı gəlin bir az sizə qaidim keçmişə. Deməli, o vaxt İlham Əliyev Milli Olimpiya Komitəsinin prezidenti, deputat və Dövlət Neft Şirkətinin vitse-prezidenti idi. Bəs necə oldu ki, birdən-birə bütün konstitusiyanı tapdalıya üstündən əzəm tullanın keçərək gəlib, birdən-birə İlham Əliyev o vaxtı Dorbagor atası bunun Klimlintdə ölüm ayağındaydı. Daha doğrusu ölmüşdü. Sadəcə cizzədirlər çünki hələ yaşayır. Necə oldu ki, qanununa görə o vaxtı prezident olmayanda onun vəzifəsini icra eləyir baş nazir və yaxud da Milli Məclisin sədri. Necə oldu ki, o vaxt baş nazir, o vaxtki baş nazir Artur Rəsiyan Rəsulzadə olmadı da. Necə oldu ki, Milli Məclisin sədri Murtuz Ələsgarov olmadı da prezident birbaşa İlham Əliyev gəldi prezident oldu. Bəli. Bu bu welcome to Azerbaijan. Bu ancaq Azərbaycanda baş verə bilər. Bəli, İlham Əliyev deməli saxta seçkilər yolu, yolu ilə ə, deməli saxta seçki nəticəsində orada atasını güzətdi 6 ay, 4 ay daha dördü. 4 ay Marazeykada güzətdi. Dərhal bir saxta seçkilər elədi və ə, hansı ki o vaxtda xalqın meydanlara çıxmışdı. Bax mərak ki o xalq o xalqdan da əv, indi əsərlərnə hətta qalmayıb. O vaxt da xalq meydanlara çıxmışdı. Hamı isə Qənbərin prezident olmağını gözləyirdi. Halbuki isə Qənbər elə Heydər Əliyevin qohumu idi. Yəni bu tamaşa hamsə əvvəllən qurulmuşdu. Əvvəllən qurulmuşdu. Bəli, İlham Əliyev isə Qənbər meydanı atdı, qaşdı və ortada xalq qaldı və xalq da nə divan tutdular? Ə, məsələn Vilayat Tyovozov xalqa silah çəkdi. Orda bugünkü Dağıstan naziri. Digər prezident ə, mühafizə xidmətinin İlham belə demdə Heydərın bütün ətrafı hamısı xalqı qanına qarışan elədilər. İşgəncə, zurm, hərbə zorba ilə indi o kim ki, deyər İlham Əliyev xalq sevir, nə bilim demokratik yolla, seç yolu ilə hakimiyyətə gəlib İlham Əliyev qan tökərək hakimiyyətə gəlib, terror eliyərək, eliyərək Azərbaycan xalqına qarşı terror eliyərək hakimiyyətə gəlibdi. Kimsə deyə bilməz. Və həansə bu gün başıboş müxalifət durub deməsin ki, İlham Əliyev demokratik yolundan, nə bilim, nə yoldan hakimiyyətən gedəcək. Əsla və əsla İlham Əliyev qan yolundan gəlibsə, qan yolundan da mütləq bir gün hökumətdən getməlidir, gedəcək yox, getməlidir Azərbaycan xalqı. Yəni bu videonu çəkməkdə məqsədim odur ki, keçmişinizi unutmayın. Hər dəfə xatırlayın ki, İlham Əliyev necə hakimiyyətə gəlib. Bu gün İlham Əliyev hakimiyyəti necə idarə eləyir? Polis bölmələrində işgəncələrə məruz qalaraq öldürülən günahsız insanlar olsun, tərtər hadisələrinin hərbçilərinin Günahsız yerə Şikəndər neçəsində öldürülməsinmi deyim? 30 il ərzində İlham Əliyev bu Əliyevlərin müharibə ilə insanlarımızı qırmasınmı deyim? Hansı birini deyim? Uşaq pulu vermə, milyardlar neftdən gələn milyardlar dağıdılır. Azərbaycan xalqına sizə bir dənə söz demək istəyirəm. Keçmişini unudanın gələcəyə heç vaxt olmaz. Çalış keçmişini unutma. Bir dön arxana bax, gör. İlham Əliyev necə hakimədə gəlibdir. Xalqı sizi, yəni qanına qaltan eliyərək hakimədə gəlib. Və belə bir rəhbər heç vaxt xalqı üçün heç vaxt yaxşı iş görə bilməz.